Ancaq mən bir neçə məsələləri burada qaldırmaq istəyirəm. Çıxış eləyənlərlə fərqli münasibətim var. Fətəh mənim də bunu dedi, biraz vuallaşdırmış bir formada. At, misal üçün xanlar səfər eləyir. Xanlar səfər eləyib olmasın, başqa bir yaşayış məntəqəsi olubsa da, xanlar səfər eləyibin xeyrinə onu dəyişiblərsə, o başqa məsələ. Ancaq yaşayış məntəqəsi olmuyorsa da, ümumiyyətlə, xanlar qoyublarsa da kəndi, niyə onu dəyişik? Bu komünist olub, elədir. Sovet hakimiyyəti həqiqətən Azərbaycana çox belə divan çəkdi. Ancaq Sovet hakimiyyətinin müsbət cəhətləri də oldu axı. Azərbaycanı yaratdı bir respublika kimi. Azərbaycan dövlətçiliyinin əsasını qoydu. Düzdür, biz o dövlətçiliyinə razı deyilik. Ancaq bu məsələlər oldu axı. Xanlar Səfər Əliyev olmasa bir dənə olacaqdı Karapetyan. Onsuz da o dövrdə azərbaycanlılar çox az idi. Gəlin indi bunların hamısını dəyişdirək, kim birdən-birə bu Sovet dövründə olan adamlardır. Nə olsun? Vicdanına o xidmət edibsə də xalqına. Nə olar Sovet dövründə olanda? Biz hamı Sovet dövründə işləmişik. İndi biz xalq düşmanı ola bilmərik ki.